Realdasız Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Məşğulluq Agentliyi Məşğulluq Marafonu adlı yeni bir layihəyə start verib. Bu layihə çərçivəsində şəhid ailələri və qazilər işlə təmin olunacaq. Onlar hansı formada müraciət edəcəklər? İndi burada həmin məqamlar açıqlanacaq və bu barədə isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev məlumat verəcək. Salamlayıram. Bilirsiniz ki, 2020-ci il Azərbaycanın tarixinə qızıl hərflərlə yazılmışdır. Müzəffər Ali Başkomandan Cənab İlham Əliyevin rəhbərliyi ilə ordumuz tərəfindən, qəhrəman ordumuz tərəfindən, qəhrəman əskər və zabitlərimiz, gizirlərimiz tərəfindən Azərbaycan Respublikasının ərazi bütövlüyü təmin edildi, suverenliyi təmin edildi və 30 illik erməni işğalına son qoyuldu. Sözsüz ki, bu hərbi əməliyyatlar nəticəsində ölkəmiz şəhidlər verdi, eyni zamanda yaralanan hərbi qulluqçularımız oldu. Mən buradan bütün şəhidlərimizə Allahdan rəhmət diliyirəm və yaralanan hərbi qulluqçularımızın da tezliklə sağalmasını və onlara can sağlığı diliyirəm. Əlbəttə ki, ölkə başçısının tapşırığı əsasında həm şəhid ailələrinin, həm də yaralanmış hərbi əməliyyatlar zamanı yaralanmış hərbi qulluqçularımızın sosial müdafiəsi istiqamətində bütün dövlət orqanları tərəfindən ardıcıl tədbirlər həyata keçirilir və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi olaraq ötən dövr ərzində bu kateqoriyadan olan şəxslərin sosial müdafiəsinin təmin olunması, sosial ödənişlərinin həyata keçirilməsi, tibbi sosial ekspertizası, reabilitasiyası, mənzillə təminatı proqramı, məşğulluq məsələlərinin həll olunması Nazirliyin prioritet istiqamətləri o təşkil etmişdir və bugün biz deyə bilərik ki, artıq Nazirlik tərəfindən 23 min şəxsə artıq 32 minə yaxın müvafiq xidmətlər təqdim olunmuşdur. Və onu da biz xüsusilə qeyd etməliyik ki, ölkə başçısı həm vətən müharibəsinə qədər olan dövrdə, həm də vətən müharibəsindən sonrakı olan dönəmdə bütün dövrlərdə şəhid ailələrinə, müharibə əhlilərinə xüsusi diqqət və qayğı ilə yanaşmışdır. Bugünkü sizinlə görüşümüzün məqsədi şəhid ailə üzvlərinin və deməli hərbi əməliyyatlarda iştirak edərək yaralanmış qəhrəman döyüşçülərimizin məşğulluğu ilə bağlı məsələdir. Qeyd edeyim ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi olaraq bu kateqoriyada olan şəxslərin məşğulluğu ilə bağlı da ardıcıl və məqsədyönlü tədbirlər həyata keçirilir. Belə ki, artıq agentlik tərəfindən, yəni Nazirliyin tabeliyində olan Dövlət Məşğulluq Agentliyi tərəfindən 9700-ə qədər şəxsə müxtəlif məşğulluq xidmətləri təqdim olunmuşdur və bu çərçivədə artıq 6500-ə qədər deməli şəhid ailə üzvü və müharibə veteranı qazimiz aktiv məşğulluq tədbirlərinə cəlb olunmuşdur və bilirsiniz ki, bugün məşğulluq haqqında qanunun şərtlərini, qanunun müddəalarına uyğun olaraq şəhid ailə üzvləri, müharibə ilə əlaqədar əlilliyi olan şəxslər, müharibə iştirakçıları bütün aktiv məşğulluq tədbirlərində üstün hüquqa malikdirlər və bu baxımdan hazırda bu kateqoriyada olan şəxslərin məşğulluğunun təmin edilməsi də Nazirlik qarşısında və Nazirliyin tabeyində olan Dövlət Məşğulluq Xidməti, Dövlət Məşğulluq Agentliyi qarşısında olan əsas vəzifələrdən biridir. Və bu çərçivədə mən xüsusi olaraq qeyd etmək istəyirəm ki, artıq 5000-dən çox deməli şəhid ailə üzvünün və qazimizin özünə məşğulluq proqramına cəlb olunması təmin olunub. Bilirsiniz ki, bu proqram ölkəmizdə geniş vüsət almışdır və bu proqram vasitəsilə deməli məşğulluq xidməti orqanlarında qeydiyyatda olan şəxslər özlərinə kiçik ailə deməli təsərrüfatları yaratmağa, mikrobiznes yaratmağa imkanlarına malikdirlər. Eyni zamanda 1400-dən çox bizim şəhid ailə üzvümüz və deməli hərbi əməliyyatlar zamanı yaralanmış şəxslərimiz də müxtəlif işlərlə, deməli münasib işlərlə təmin olunmuşdular. Bu istiqamətdə mən xüsusi olaraq qeyd eləmək istəyirəm ki, əmək haqlarının birgə maliyyələşməsi proqramı çərçivəsində, ictimai işlər proqramı çərçivəsində eyni zamanda işə götürənlərə münasib işlərin
göndərilməsi ilə bağlı proqramlar çərçivəsində 1400-dən çox bu kateqoriyada olan şəxsimizin məşğulluğu təmin olunmuşdur. Bugünkü görüşümüz onunla bağlıdır ki, bilirsiniz ki, bu kateqoriyada olan şəxslərin məşğulluğunu tək dövlətin üzərinə qoymaq, yəni bir qədər düz olmazdı. Bu prosesə bizim işə götürənlər də qoşulmalıdır və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi olaraq biz bütün dövrlərdə işə götürənlərin tələblərinə uyğun olaraq əmək bazarında olan işçi qüvvəsinin sərişdəli işçi qüvvəsinin işə götürən tələblərinə uyğun olan işçi qüvvəsinin işə götürənlərin yaratdıqları vakansiyalarda boş iş yerlərində yerləşdirilməsi istiqamətində deməli fəaliyyəti həyata keçirir. Bu baxımdan bugündən başlayaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi şəhid ailə üzvlərinin və deməli yaralanmış qazilərimizin məşğulluğunun təmin olunması ilə bağlı ölkədə məşğulluq marafonuna deməli başlayır və bütün işə götürənlərimizi bu marafona qoşulmağa dəvət edir. Bunda sözsüz ki, məsələnin mahiyyəti həm işə götürənlərin deməli sosial öhdəliklərinin icrası ilə yanaşı, yəni bunların birgə həmrəylik göstərərək belə deyək də bizə qələbəni qazandırmış deməli qələbəni qazandırmış qəhrəmanlarımızın məşğulluğunu təmin etməkdən ibarətdir. Bu proses nazirlikdə belə təşkil olunacaqdır ki, nazirliyin deməli elektron ünvanında və Dövlət Məşğulluq Agentliyinin elektron ünvanında xüsusi deməli elektron pəncərə yaradılacaqdır. Artıq bu pəncərə yaradılıb və nazirliyin və Dövlət Məşğulluq Agentliyinin saytında yerləşdirilib. Həmin elektron pəncərə vasitəsilə bizim deməli işə götürənlər, hansılar ki deməli şəhid ailə üzvünü və deməli hərbi əməliyyatlar zamanı yaralanmış qazilərimizi, qəhrəmanlarımızı işə qəbul etmək istəyirsə, həmin elektron pəncərədə öz məlumatlarını dolduraraq, deməli bu barədə nazirliyə elektron qaydada məlumat vermiş olacaq. Sözsüz ki, mən burada bu prosesin bir qədər ətraflı izah eləmək istəyirəm. Yəni, heç bir halda bu işə götürənlərə münasibətdə icbari bir tədbir kimi hesab olunmamalıdır. Bu məlumatlar məşğulluq, deməli, yerli məşğulluq deməli, filiallarına deməli, çatdırılacaq bu vakansiyalar və məşğulluq, deməli, yerli məşğulluq filiallarında qeydiyyatda olan bu kateqoriyada olan şəxslərimiz, yəni şəhid ailə üzvü və deməli, vətən müharibəsində yaralanmış qazilərimiz haqqında məlumatlar işə götürənlərlə birlikdə təhlil olunacaq və işə götürənlərin tələblərinə cavab verən, yəni həmin peşə üzrə, ixtisas üzrə tələblərinə cavab verən qazilərimiz və şəhid ailə üzvlərinin həmin boş iş yerlərində deməli, işlə təminatı məsələsinə baxılacaqdır. Yəni, burada bilavasitə sosial məsuliyyətin bölüşdürülməsi prinsipi əsas götürüləcək, işə götürənlərlə əməkdaşlıq, bərabər hüquqlu əməkdaşlıq əsas götürüləcək. Məqsədimiz yenə də qeyd edirəm ki, bizim üçün bizə bu qələbəni qazandırmış deməli şəhidlərin ruhu qarşısında, eyni zamanda yaralanmış hərbi qulluqçularımızın, qəhrəmanlarımızın deməli məşğulluğunu təmin etməkdir. Burada da sosial həmrəylik və deməli sosial həmrəylik göstərməklə bu kateqoriyada olan şəxslərimizin məşğulluğunu təmin etməkdən deməli ibarətdir. Və qeyd edeyim ki, artıq bugündən başlayaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi də bu kateqoriyadan olan şəxslərin işlə, yəni nazirliyin özündə, nazirliyin yerli qurumlarında işlə təminatına deməli başlayır. Və bu prosesin biz istəyirik ki, ölkədə fəaliyyət göstərən bütün işə götürənlər bu prosesə qoşulsun və bugün sizdən də xahişimiz ondan ibarətdir ki, hörmətli media nümayəndələri, siz də Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin bu vacib təşəbbüsünə deməli qoşularaq bu məlumatı bütün deməli ölkə ictimaiyyətinə çatdırılmasını sizdən xahiş edirik. Və buradan mən bir daha fürsətdən istifadə edərək işə götürənlərə müraciət eləmək istəyirəm ki, aktiv olsunlar və deməli bizə bu qələbəni qazandıran
deməli şəhid ailə üzvlərimizin və deməli müharibədə hərbi əməliyyatlar zamanı yaralanmış qəhrəman qazilərimizin məşğulluğuna öz dəstəklərini göstərsinlər. İnanırıq ki, bu sosial həmrəylik, bu belə deyək də bu istiqamətdə olan fəaliyyətimiz deməli kifayət qədər uğur qazanacaq və bizim şəhid ailə üzvlərimizin və qazilərimizin problemlərinin həll olunmasında xüsusi önəm kəsb eləyəcəkdir. Əlbəttə ki, burada qeyd olunmalıdır ki, ən deməli yaxşı sosial müdafiə bütün dünyada belədir. Bu şəxsin deməli məşğulluğudur, yəni muzlu əmək müqaviləsi əsasında işidir. Yəni bu əmək müqaviləsi olanda şəxsin bütün sosial təminatları olur, sabit aylıq gəliri olur, sosial sığortası olur, gələcəkdə pensiya təminatı olur. Yəni bütün sosial ödənişləri ilə təmin olunur və bu da bizə ona əsas verməyə deyir, onu deməyə əsas verir ki, dünyada mövcud olan ən etibarlı və ən dayanıqlı sosial müdafiə mexanizmi, şəxsin məşğulluğu onun fərdi əmək müqaviləsi əsasında iş yerlərində işləməsidir. Və bu mənada, bu baxımdan da hər zaman Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi də işə götürənlərlə qarşılıqlı fəaliyyət göstərib, onların boş iş yerlərinə məşğulluq mərkəzində qeydiyyatda olan işsiz və şartlanan şəxslərin işlə təminatı üçün deməli tədbirləri həyata keçirib. Hazır ki, tədbirimizdə məhz bu prinsiplərdən çıxış eləyirik biz ki, şəhid ailə üzvlərimizin sosial durumunun yaxşılaşdırılması, gücləndirilməsi, qazilərimizin yenə də sosial durumunun yaxşılaşdırılması, gücləndirilməsi ölkə qarşısında olan ən başlıca, ən prioritet istiqamətlərdən biridir və bu prioritet istiqamətlər çərçivəsində bu şəxslərin daimi işlə təmin olunması, bunların aktiv məşğulluğu da sözsüz ki, ən qabaqda duran vəzifələrdən biridir və bu istiqamətdə biz işə götürənləri deməli əməkdaşlığa dəvət eləyirik. Yenə də bir daha qeyd edeyim ki, bu istiqamətdə bu deməli yeni açılan iş yerləri, vakansiyalar hansı ki, işə götürənlər deməli elan elədiyimiz elektron pəncərə üzərindən məşğulluq xidməti orqanlarına deməli göndəriləcək. Bu vakant iş yerlərinə yalnız və yalnız şəhid ailələrinin üzvləri və hərbi əməliyyatlar zamanı yaralanmış qazilərimizə göndərişlər veriləcəkdir. Bu baxımdan bir daha işə götürənlərə müraciət eləyərək Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin şəhid ailə üzvləri və yaralanmış qazilərinin məşğulluğunu təmin edək marafonuna qoşulmağa dəvət edirəm. Bu qədər, diqqətinizə görə təşəkkür edirəm. Kimin sualları varsa buyurub. Burada məsələ belədir ki, həm şəhid ailə üzvləri, həm də qazilərimiz iş üçün müraciət edərkən yerli məşğulluq mərkəzlərinə müraciət etməlidirlər. Onlar məşğulluq alt sistemi vasitəsilə işsiz və yaxud iş axtaran statusu əldə edəcəklər. Yəni bu məşğulluq mərkəzində də bu şəxslər deməli qeydiyyata alınarkən məşğulluq haqqında qanun tələblərinə uyğun olaraq bunlar əmək qabiliyyətli yaşda olmalıdırlar. Yəni bu deməkdir ki, bunların yaşı deməli 65-ə qədərdirsə, biz bunların işlə təminatı məsələsinə, yəni bu proqram çərçivəsində baxa biləcəyik. Sonra buyurun. Buyurun. Thank you.